Salam, hadisənin bugün olan buraxılışına baxırsınız. Studiyada Bahadur Şakiroğludur. Bakının Fatmayı kəndində qaynata gəlinin boğazını kəsib. Hadisə Fatmayı kəndi orta məktəbinin yaxınlığındakı evlərin birində qeyd alınıb. 75 yaşlı Gülbaba Məmmədov cibindən 280 manat pulun oğurlandığını görüb. Evdə gəlindən başqa heç kəs olmadığından ondan pulun harada olduğunu soruşub. Gəlinin bildirə puldan xəbərsiz olduğunu deyib. Bu cavabsa sərxoş vəziyyətdə olan qaynatanı özündən çıxarıb. Və o kəsici alətlə gəlini 27 yaşlı Bildurə Məmmədovaya boynun nahiyəsindən xəsarət yetirib. Gəlinin boğazını kəsən qaynata Abşeron polisi tərəfindən artıq saxlanılıb. Bugün axşam saatlarında Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına ağır yanı xəsarətləri ilə Göranboy rayon Sarov kənd sakini 21 yaşlı Mansur Tanrıverdiyev götürülüb. Yaxınların bildirdiyinə görə Mansur Tanrıverdiyev hamamda çimərkən anidən təbii qazla işləyən su qızdırıcı partlayıb. Nəticədə Mansur Tanrıverdiyev ağır yanı xəsarətləri alıb. Həkimlər onun vəziyyətini ağır qiymətləndirirlər. Hər iki yuxarı ətrafın, qarının ön divarının, budun ön sətinin, dizin, döş qəfəsinin arxa sətinin birinci, ikinci, üçüncü dərəcəli termik yanığı, yaralar, yanıq sahələri cədə işlənmişdir. Xəstənin vəziyyəti ağır olduğuna görə xəstə reanimasiya şöbəsində müalicə davam etdirilir. Bugün saat 13:50 radələrində Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına 20 yaşlı Mənzər Məmmədova bıçaq xəsarətləri ilə gətirilib. Yaralının sol bud nahiyəsində kəsilmiş, deşilmiş yaralar aşkarlanıb. Həkimlər tərəfindən ilkin tibbi yardım göstərilən Mənzər Məmmədovanın vəziyyəti hazırda kafidir. Gəncə şəhər Baş Polis İdarəsi tərəfindən aparılan araşdırmalardan sonra məlum olub ki, qadın ailə münaqişəsi zəminində həyat yoldaşı 24 yaşlı Nicat İsmayılov tərəfindən bıçaqlanıb. Nicat İsmayılov hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılıb. Məmmədov Mənzər Seymur qızı 1994-cü təvəllüdlü Gəncə şəhərindir. Deməsinə görə öz həyat yoldaşı tərəfindən bıçaqla vurulmuşdur. Hal-hazırda xəstəyə travmatoloji tədbirlər aparılır. Yarası necə olub? Kəsilmiş budun tıç nahiyəsinin kəsilmiş, deşilmiş yarası. Gəncədə piyada vurma hadisəsi qeydə alınıb. Bugün saat 13:30 radələrində Cümə məscidi yaxınlığında 52 yaşlı Firdovsi Yadigarov idarə etdiyi Chevrolet Aveo markalı avtomobillə Tapdıq Vəliyev vurub. Yaralı dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Həkimlər yaralının vəziyyətini orta ağır qiymətləndirir. Yaralı 76 yaşlı Tapdıq Vəliyevin tüfeyli həyat tərzi keçirdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır. Hadisənin dəqiq səbəbləri aparılacaq avtoekspertizadan sonra bəlli olacaq. Bugün Xaçmazda və Yevlaqda yol nəqliyyat hadisələri baş verib. Hər iki qəzada ciddi xəsarət alanlar var. Xudat yalama yolunun ikinci kilometrliyində Xudat şəhər sakini 31 yaşlı Nazim Həmidovun idarə etdiyi VAZ 2106 markalı avtomaşın yoldan çıxaraq maniyə çırpılıb. Qəza nəticəsində sürücü və avtomobildə olan sərnişin 39 yaşlı Tahir Seyidov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar Xaçmaz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib, vəziyyətləri orta ağırdır. Yevlaq rayonunun Əkşəm kəndi ərazisində də ağır yol nəqliyyat hadisəsi baş verib. Gəncə şəhər sakini 39 yaşlı Əli Məmmədovun idarə etdiyi VAZ 2106 markalı avtomobillə Yevlaq rayonu, Xaldan qəsəbə sakini 41 yaşlı Elgiz Bəkirovun idarə etdiyi VAZ 2107 markalı avtomobil toquşub. Qəza zamanı hər iki avtomobilin sürücüsü ciddi xəsarət alıb. Onlar Mingəçevir şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Vəziyyətlərinin ağır olduğu bildirilir. Hadisəyə səbəb VAZ 2107 markalı avtomaşının düzgün ötmə qaydasını aparmaması olmuşdur. Faktla bağlı Yevlaq rayon polis şöbəsinin istintaq bölməsi tərəfindən araşdırma aparılır. Bahadur Şakiroğlu, Xaçmaz, Yevlaq. İndi təqdim edəcəyimiz material isə Çeçenistanda lentaldır. Çeçenlərin toy karvanlarında hər cür hadisələr rast gəlmək olur. Bu dəfəki olay toy karvanındakı maşınlardan birinin digərinin vurub yoldan çıxarması ilə bağlıdır. Özü də hadisə təsadüfdən deyil, qəsdən törədilib. Avtomat silahdan dəfələrlə atəş açıldı. Təhlükəli maşın sürüldüyü bu toy kortejində hərəkət edən ağ rəngli VAZ 2107 markalı avtomobil başqalarının yoluna çıxır, təhlükəli hərəkətlər edir. Kimsəyə də yol vermir. Bunu görən Toyota Land Cruiser markalı avtomobilin sürücüsü bir anda VAZ 2107-nin üstünə şığıyaraq onu ortadan vurur və sürüyüb yolun kənarına atır. Sonra isə yoluna davam edir.
Mingəçevirdə bir ailənin iki övladı Yuxarı Qarabağ kanalında boğulub. Hadisə ötən gün axşam saatlarında baş verib. Ağdərə rayonuna məcburi köçkün 13 yaşlı Ömər Hikmətoğlu Novruzov və onun kiçik qardaşı 11 yaşlı Ülvi Novruzov Yuxarı Qarabağ kanalının kənarında oynayarkən kiçik qardaşının ayağı sürüşərək suya düşüb. Böyük qardaş kiçik qardaşının suda boğulduğunu görərək onu xilas etmək üçün kanala atılıb. Nəticədə hər ikisi batıb. Fövqəldə Hallar Nazirliyinin əməkdaşları dünən axşam saatlarından hadisə yerinə cəlb edilib. Qardaşların tapılması istiqamətində işlər aparılır. Sabirabad rayonunda ana ilə oğul arasında baş verən münaqişə onların yaşadıqları evin yandırılması ilə nəticələnib. Balakən və Şirvanda isə fərdi evlərdə baş verən yanğınlar ailələrə xeyli ziyan vurub. Sabirabadda münaqişə zəminində yandırılan ev rayonun Yolçubəyli kəndində qeyd alınıb. Kənd sakini 59 yaşlı Gülnaz Ağalarovanın 31 yaşlı oğlu Salih Ağalarov aralarında yaranan münaqişə zamanı evə od vurub. Bu zaman 308 kvadrat metr sahəsi olan 6 otaqdan və 1 şüşəbənddən ibarət bir mərtəbəli fərdi yaşayış evinin 2 otağı yanaraq yararsızala düşüb. Hadisə yerinə gələn Fövqəldə Hallar Nazirliyinin Sabirabad yanğında mühafizə hissəsinin əməkdaşları alovun digər otaqları keçməsinin qarşısını alıblar. Sabirabad rayon polis şöbəsinin əməkdaşları evə od vuran Salih Ağalarovu saxlayıb. Balakəndə baş verən yanğın isə bir ailəni evsiz qoyub. Hadisə bugün səhər saatlarında Balakənin Qazma kəndində qeyd alınıb. Kənd sakini Qüdrət Ukalayevə məxsus bir mərtəbəli, 4 otaqlı ümumi sahəsi 125 kvadrat metr olan evdə baş verən yanğın zamanı 115 kvadrat metr ərazi əşyaları ilə birgə tamamilə yanaraq yararsız vəziyyətə düşüb. Hadisə yerinə Fövqəldə Hallar Nazirliyinin Balakən rayon yanğında mühafizə hissəsinin 2 yanğın söndürən avtomobili və şəxsi heyəti cəlb olunub. Hadisə zamanı xəsarət alan olmayıb. İlkin ehtimala görə yanğına səbəb elektrik naqillərində baş verən qısa qapanmadır. Səhər saatlarında həyətə düşdüm, geri qaydanda gördüm evin başından tüstü çıxır. Ocaq yandırmamışam. Ondan sonradakı da ancaq uşaqlar da içəridə yatırdı, üçü də. Elə olaraq qışqırmağa deyib, elə özümdən getmişim, bundan sonra da arxasını bilmirəm. Biz yatırdıq, bir də səsə durdum, mən gördüm yanğın baş veribdi, həyətə qaçmağa eləyən qaça bilmədim, gördüm qaçası yer yanır, tezdən qardaşlarımı durquzdum və pəncərdən biz tullandıq, evin arxasına tullandıq. Bugün saat 13 radələrində Şirvan şəhərində də fərdi yaşayış evində yanğın hadisəsi baş verib. Şirvan sakini 60 yaşlı Fidurə Səmədovaya məxsus 2 mərtəbəli. Ümumi sahəsi 216 kvadrat metr olan evin 24 kvadrat metri yanıb. Yanğının söndürülməsinə Fövqəldə Hallar Nazirliyinin Şirvan yanğında mühafizə xidmətinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın lokallaşdırılıb və yaşayış evinin digər hissələrinə keçməsinin qarşısı alınıb. Yanğının yaşayış evinin mətbəxindən başladığı ehtimal olunur. Hadisə zamanı xəsarət alan olmasa da ev sahibinə ciddi ziyan dəyib. Hər üç faktla bağlı araşdırma aparılır. Göygöl rayon polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində üzərində qanunsuz olaraq narkotik vasitə gəzdirən şəxs həbs edilib. Əməliyyat axtarış tədbirləri nəticəsində Göygöl rayonunun Humel küçəsi ev 23-də yaşayan 21 yaşlı rayon sakini Elşən Abbasov saxlanılıb. Onun üzərinə baxış keçirilərkən üzərindən 9 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilib. O narkotik vasitəni çay kənarından yığdığını bildirib. İlkin indirmədən sonra Elşən Abbasov yaşadığı mənzildə də narkotik vasitə saxladığını etiraf edib. Heç kim mən özüm çayda yığıb çəkirəm. Sadə mənə biliriz orada var, yığılmıyor. Xanlarda qalmıram, imamla qurban olur. Ərəbistandan gəlməmişim, xanlarda yaşayıram. Bununla bağlı tərəfimizdən onun yaşadığı ünvana baxış keçirilmiş, baxışda hal şahidləri və onun müdafiəçisi iştirak etmişdir. Onun yaşadığı mənzildən də 225 qram qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Bu, 21 yaşlı Elşən Abbasovun sadəcə üçüncü məhkumluğu olacaq. Aydır Amiz qızı Elton Cabbarlı, Emin Məhmədzadə, Göygöl. Bir neçə gün əvvəl Lənkəranın Yuxarı Növədi kəndində yaşayış evində tiryəkxana aşkarlanması ilə bağlı xəbər vermişdik. Həmin vaxt evə narkotik vasitələri qəbul etmək üçün toplanmış 3 nəfər şəxs saxlanılıb və üzərindən müxtəlif çəkidə narkotik vasitələr aşkar edilmişdir. Lakin ev sahibi həmin vaxt istintaqdan yayına bilsə də bu çox çəkməyib. Lənkəran polisi isti izlərlə Davud Mustafayevi saxlayıb. Dindirilərkən
O, narkotik vasitələri Astara rayonunun Ərçivan kənd sakini Emil Zərbiyevdən aldığını bildirib. Hazırda faktla bağlı Lənkəran rayon polis şöbəsində araşdırmalar aparılır. Ümumilikdə ötən gün Respublikanın daxili işlər orqanları tərəfindən 57 cinayət faktı qeyd alınıb. Onların da 20-si istiizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 16 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 4 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 1 nəfər ölüb, 7 nəfər yaralanıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 8 fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə 30 nəfər tutularaq məsuliyyətə cəlb olunub. Hadisələrə bugünlük bu qədər. Cinayət və cinayətkarlardan uzaq olmanız diləyi ilə sağ olun. Verilişdən sonra isə xəbərlərin gecə buraxılışını izləməyi unutmayın. Hələlik.